Ya Allah, Məkkə otelimizin axşam yeməyidir. Qabqacaq, sok, soğuk qəlyan altı. Fikir verin, hər şey var. Diqqətlə baxın. Çörəklər, meyvələr, şirniyyatlar çay üçün. Çay əlbəttə ki, şirniyyat hələ də davam eləyir. İsti yeməkləri. Baxın. İsti yeməkləridir bu. Məkkə otelimizdə dediyimiz kimi axşam yeməyi, aş, düyü, başqa düyü. Bu da sup. Kartof firi. Bu Kotletdir, balıqdır, nədir bilmirəm. Makaron. Zəvvallarımız əyləşiblər, yemək yeyirlər. Allah Teala hər birimizə Məkkə, Mədinə, Ümrə, Məşəd, Kərbəla ziyarəti nəsib eləsin.